yollarda motosiklet və moped sürənlərə ciddi xəbərdarlıq var. Qaydalara riayət etmək və onları hansı tələblərə daha dəqiq yerinə yetirməsi ilə bağlı xəbərdarlıq deyirlər ki, polis daha çox nəzarət edəcək bundan sonra onlara. Baxaq. Kimisə əyləncə, kimisi sağlamlıq, kimisi də xidmət üçün velosipedlərdən istifadə edir. Amma böyük əksəriyyət bu iki təkərlinin yola çıxması ilə hərəkət iştirakçısı olmasından xəbərsizdir. Haqlı olaraq mən deyərdim, bilirlər, bəli. Çünki Azərbaycanda hal-hazırda velosipedçilərin sayı azdır. Kuryerlər də bunlar ən çox, amma həvəskarlar, peşəkarlar tam qaydalara riayət edərək velosiped sürürlər. Amma sürücülər buna baxmayaraq, istərsən sürücülər deyirlər ki, ged oyunda sür, bizə belə bir psixologiya var. Etiraf edək ki, yollarımız velosiped və moped üçün çox da münasib sayılmır. Şəhərin müəyyən yerlərində məhdud məsafələrdə velo yollar olsa da, həmin ərazilərdə velosiped sürənlər azdır. Məsələnin neqativ tərəfi pedal fırlayan şəxslərin əksəriyyətinin bu nəqliyyat növünə görə müəyyən edilən qaydaları bilməməsidir. Yol kənarı ilə get, bir cərgə ilə get, sağ kənarı ilə özdür, sol kənarından olmaz. Özün nəqliyyat axını ilə eyni istiqamətdə get. Velosipedin sazı olsun. Yəni velosipeddə də əyləc sistemi olur, velosipeddə səs siqnal olmalıdır, arxada qırmızı işıq və yaxud da işıq qaytarıcı, qabaqda ağ işıq. Baş verən qəzalar, aparılan monitorinqlərin ürək açmayan nəticələri yol polisində narahat edir. Polis standartlara uyğun olmayan nəqliyyat vasitələri ilə küçələrə çıxan, yol hərəkəti qaydalarını kobud şəkildə pozan şəxsləri qanuna əməl etməyə çağırıb. O hesab edir ki, mən avtomobil sürmürəm ki, mən tutaq ki, digər nəqliyyat vasitəsi idarə etmirəm. Mən velosiped sürürəm. Burada nə var? Heç bir fərqinə varmadan yolun hərəkət hissəsində avtomobillərin arası ilə nəqliyyat vasitəsi idarə etməlidir. Geyiminin papaqlarını da başlarına keçirməklə, qulaqçıqdan istifadə etməklə yolda velosiped idarə edirlər. Şəhərdə hələ ki bizim avtomobilçilərimiz, avtomobil sürücülərimiz velosipedlə yanaşı getməyi öyrənməyir. Ümumi yol nişanları ki var, ümumi yol nişanları. Onların hamısı velosipedçilərə aiddir. Moped sürənlərə aid. Qeyd edək ki, velosiped və mopedlə yol hərəkəti iştirakçısı kimi küçələrə çıxdıqda yol hərəkəti haqqında qanunun tələblərini pozmaya görə 40 manat cərimə nəzərdə tutulur.